Şirvan xəstəxanasında olan nöqsanlar ümumi Azərbaycanın səhiyyə sisteminin göstəricisidir. Yəni Şirvan əlavə bir ada deyil ki, burada hansısa bir sahə yaxşı olsun və yaxud pis olsun, Azərbaycanın digər bölgələrində yaxşı olsun da. Real Partiyasının şöbə sədri Vasif Novruzov Şirvan şəhərində olan problemlərdən danışıb. O, yol probleminin daha çox aktual olduğunu bildirib. Ətraflı müsahibəni izləyək. Qeyd edək ki, müsahibənin tam versiyasına Şirvan Region TV kanalından baxa bilərsiniz. İşsizlik problemi ilk öncə ondan başlayayım ki, işsizlik problemi tək Şirvanın deyil, yəni ölkə miqyaslı problemdir. Bu problemlər də hamınızın gündəlik həyatına təsir edən məişət problemlərindən, sosial problemlərdən, insanların qayğısız qalmasından doğur. Şirvan şəhərinin icra hakimiyyətindən bir Şirvan sakini olaraq tam narazıyam. Vaxtaşırı bu barədə publik olaraq postlar paylaşıram sosial şəbəkələrdə. Şəhər ictimaiyyətini, şəhər insanlarını, qurumların rəhbərlərini olan nöqsanlar, iradlar barədə məlumatlandırıram. Çox təəssüf ki, bugünə kimi problemlər həllini tapmır. Onun haqqında mən Şirvan şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasovla görüşdükdən sonra geniş bir yazı yazmışam bunun haqqında. Niyə görə sakinlərin iradları dinlənilmir, niyə görə problemlər vaxtında öz həllini tapmır? Ümumi idarə etmədən doğur, bütün bu problemlərin qaynağı idarə etmədən yaranır və düşünürəm ki, tək Şirvan şəhəri deyil, bütün ölkə miqyasında bu problemlər insanları narazı salır. Biçarə qalan insanlar da sonucda nəyə yuvarlanırlar? Narkotika meyilli olurlar, savadsızlıq, kütləvi savadsızlıq baş alıb gedir. İndi mən ölkə miqyasında olan problemlərdən danışmıram. İndi, yəni ki, onsuz da ölkə miqyasında olan problemlər sözsüz ki, Şirvan şəhərinə də sirayət eləyib. Məhkəmələri olsun, təhsil sistemi olsun. Bu zınaqı zəhmət olmasa çəkərdiniz. Və yol ayrıcını çəkərdiniz. Və yol ayrıcını yol ayrıcında quraşdırılmış olan bu üfüqün nişanlanma xəttlərini çəkin. Bax, bu ən elementar problemdir də. Bax, siz təsəvvür eləyin. O nişanla bu nişanın arasında maksimum 5 metr olar da, 5 metrə fərq var. Bax, siz təsəvvür eləyin. Yol ayrıcıdır. Gəlib çatırsan, sürücü bilmir ki, demək bu nişanın mahiyyəti nədir də? Bu nişan hərəkət zolaqları üzrə, zolaqlar üzrə hərəkət istiqamətini bildirir. Sən təsəvvür elə, sürücü şəhərdən demək nabələd insan, tutaq ki, hansısa qonaq olsun filan. Gəlib bu yola çatanda bu zolaqlar üzrə hərəkət istiqamətini bildirən bu nişan bildirir ki, düz gedə bilərsən və sola dönə bilərsən. 5 metrə qarşıdakı nişan isə bildirir ki, sən ancaq geriyə dönə bilərsən. Və o nişan da onu təsdiq eləyir. Birbaşa yolda quraşdırılmış, yolun kəsişməsində quraşdırılmış nişan da onu təsdiq eləyir ki, dönə bilərsən. Yəni yanlış yol nişanlı. Yanlış yol nişanlı. Bir təsəvvür eləyin, orada yol patrul xidməti nariyad aparır. Demək olar ki, hər gün, paşdışda 2 gündən bir, 3 gündən bir nariyad aparırlar. Şəhərin rəhbər qurumları, şəhər qurumlarının rəhbər üzvləri, təmsilçiləri hər gün bu yoldan istifadə edirlər demək olar. Bilirsiniz, icra hakimiyyətinin maaşı nə qədərdir? İcra hakimiyyəti başçısının maaşı. Daha doğru. Təxminən 1300-1200 manat civarında. İndi siz bir insanıq da, özünüz oturaq, hazır ki, inflyasiyanı nəzərə alaq, bu günləri insanların yaşayış tərzini nəzərə alaq, bazarı, marketləri nəzərə alaq, qiymətləri nəzərə alaq və fikirləşək ki, hansı ağılsız insan 1300 manat, 1200 manat qarşılığında 100 min insanın öhdəliyini götürər öz boynuna?